Müəllimlərin sertifikatlaşdırılması prosesinin təxirə salınması ilə bağlı yayılan səs yazısı həqiqəti əks etdirmir. Bu barədə Elm və Təhsil Nazirliyindən məlumat verilib. Bildirilib ki, sosial şəbəkələrdə dövlət ümumi təhsil müəssisələrində çalışan təhsil verənlərin sertifikatlaşdırılması prosesinin təxirə salınması ilə bağlı səs yazısı yayılıb. Paylaşılan məlumat həqiqəti əks etdirmir. Elm və Təhsil Nazirliyi olaraq vətəndaşlardan ancaq rəsmi xəbərlərə istinad etməyi xahiş edirik deyə açıqlamada bildirilib.